Ay mağrur hardasan? Gör ne var yemeğe, gün orta yemeğine. Ne yakışıyor bu? Bak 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 bak. Görsen. Sirke de var. Katık da var. Esir bugünkü günün, bugünkü havanın. Ne karşısın? Teşekkür. Deyirəm ki, gələndə gətirsinlər, ha? Kimdir? Hamı hazır gəlsin. Ya gəlin, ya da alın gətirin. Yükə deyə xala bunlar. Elde düşen de xırda olur. Aksaqqa bunun deşikləri balacasının olanlardır. Böyle yekə olur. Nəhəriyə 4 tane verirsin, 2 maddə yazarsan ora. 4 tane yok. Hı? Hazır mısın? Merhaba. Merhaba. Şey, hazır, hazır ama da. Ha? Ha. Hazır. Mənim əti hardan almışsan sən? Düzündür. Əti özəl yetişdirmişəm. Keçəndən qalan ət. Gəlsən qurban payızadı yığırsan. Sonra vursan xaldin qə. Sonra böyle haqqı hesaba vurursan. O vaxtına bax məndə qurban. Hala bu əti balaca oldu. Bunlar 100% əl suvara, bu yekələrə əl suvara verəcək 100% hala balaclar bizə. Əmrən o qədər yemdə. Bir tane de kesilen yerini çekim gördüm. Hazır.